bir daha dindarları, Azərbaycan xalqını bu seçkilərdə, bu namizədin, yəni İlham Əliyev həzrətlərinin namizədliyini dəstəkləməyə çağırdıq. Və biz bu işdə, həqiqət işinə köməkli göstərməliyik. Biz qırağda qalmalıyıq. Qalın, bir vətəndaş kimi bizim borcumuzdur, Azərbaycan vətəndaşı kimi biz bunu yerinə yetirməliyik. Biz bir daha dindarları, Azərbaycan xalqını bu seçkilərdə, bu namizədin, yəni İlham Əliyev həzrətlərinin namizədliyini dəstəkləməyə çağırdıq. Xüsusən din xadimləri, mən sizdən xahiş edərdim ki, bu məclisdən bu qurtarmamalıdır. Məscidlərdə, cümə günlərində, ibadət yerlərində, hətta məclislərdə siz öz həq sözünü deməyi bacarmalısınız və deməlisiniz. Sizin çəkinən yeriniz yoxdur. Kim əgər bu məsələlərdə geridə qalarsa deməzsə, onun özündə deməyə müəyyən qədər işgal vardır. Mən bunu sizdən xahiş edirəm və xahişdən əlavə, həm də ki, açıq deyəndə bu kontrol olunacaq. Mən baxacaqam ki, kimlər və harada, nədir bu məsələlər gedir. Yəni, demək deyil ki, siz yaxından mən, onun bəlkə də bizim bu qədər ehtiyacı yoxdur, amma biz öz işimizi Allah yolunda, öz atdığımız adımlarla, dediyimiz sözlərlə, biz də həqiqəti bir daha gücləndirməliyik. Və biz bu işdə həqiqət işinə köməkli göstərməliyik. Biz qırağda qalmalıyıq. Qalın, bir vətəndaş kimi bizim borcumuzdur, Azərbaycan vətəndaşı kimi biz bunu yerinə yetirməliyik.